2024-cü ilin dövlət büdcəsi müasir dövrün çağırışları nəzərə alınaraq hazırlanıb. Bu ilin büdcəsi daha çox sosial yönümlüdür. Milli Məclisin plenar iclasında büdcə müzakirələri zamanı sədr Sahibə Qafarova belə deyib. İclasda hökumət üzvlərinin hesabatları dinlənib. Bu ilin 9 ayında inflyasiya 10,9% təşkil edib. Dövlət büdcəsinin müzakirəsi zamanı İqtisadiyyat Naziri Mikhail Cabbarov bildirdi ki, qeyri-neft sektorunun bütün sahələrində artım qeydə alınıb. Bu sektorun ixracı 11% artaraq 2,7 milyard manata çatıb. Nazir həmçinin qarşıda duran mühüm vəzifələr barədə də məlumat verdi. Əsas vəzifəmiz iqtisadiyyatdə yüksək əlavə dəyər yaradan və başlıca olaraq özəl sektorda cəmləşmiş fəaliyyət sahələrində təşviq və yeni stimullaşdırma alətlərinin geniş tətbiqini təmin etməkdir. Qarşımızda duran digər mühüm vəzifə bildiyiniz kimi dövlət şirkətlərinin fəaliyyətini yenidən qurmaqla, onların fəaliyyətinin səmərəsini artırmaq və dövlət büdcəsinə dividend ödənişi ənənəsini aşılamaqdır ki, bu da artıq tədricən dövlət büdcəsinin öz əksini tapmaqdadır. Maliyyə Naziri Samir Şərifov isə dedi ki, indiyə kimi azad olunmuş ərazilərin bərpasına ümumilikdə 11 milyard manat vəsait xərclənib. Cari ilin sonuna bu vəsait 12 milyard manata çatacaq. Növbəti ildə azad edilmiş ərazilərdə yenidən qurulma və bərpa işlərinə 2024-cü ilin dövlət büdcəsi xərclərinin 10,9%-nə bərabər və yaxud 4 milyard manat məbləğində vəsait ayrılacaqdır. 2024-cü ilin dövlət büdcəsi xərclərinin 18,8 milyard manatı və ya 51%-dən artıq hissəsi məqsədli dövlət proqramlarının və məqsədli tədbirlərin maliyyələşdirilməsinə yönəldiləcəkdir ki, bu da dövlət büdcəsi xərclərinin ünvanlığını və proqram yönlülüyünü artıracaqdır. Mərkəzi Bankın sədri Talih Kazımov isə əhalinin bank sektoruna və manata inamının artmasına diqqət çəkdi. Büdcə müzakirələri zamanı millət vəkilləri bir sıra təşriflərlə çıxış etdilər. Gələn ilin dövlət büdcəsində bələdiyyələr üçün verilən subsidiya və subvensiyaların həcmi artırılıb və buna nəzarət mexanizmi gücləndirilməlidir deyən millət vəkili Siyavuş Novruzov, sənədsiz evlərdə yaşayan insanların qeydiyyatdan çıxarılması məsələsinə toxundu və problemin qısa zamanda həll edilməsinin zəruriliyini vurğuladı. Elə adam var ki, nəvəsin orada artıq gəlin köçürdüb, ya evləndirib gəlin gətirib. Bu adamın evi qeydiyyatsızdır indiyə qədər. İndi kim deməlidir bunu? BMT qətnamə çıxartmalıdır ki, bu evləri qeydiyyata alır. Tapşırıq verilibdir, bu tapşırığı yerinə yetirində. 1 milyona çatır bu qeydiyyatsız evlərin sayı. Buradan yığılan müxtəlif vergilər, digər kommunal vergilər və s. dövlət büdcəsinə daxil olacaqdır. Millət vəkili Musa Quliyev isə ixtisaslaşmış rehabilitasiya mərkəzinin yaradılmasını təklif etdi. Əhməd Məmmədov, Rüfət Məmmədov, Teymur Hüseynov, ATV Xəbər.